Hörmətli tamaşaçılar, görkəmli sənətkarımız, böyük bəstəkar, böyük insan Ramiz Mirişli dünyasını dəyişdi. 7-8 gün öncə Sevilənlər proqramında biz onunla söhbət etdik. Onun müsahibəsini yazdıq. Heç kəsin ağlına gəlməzdi ki, bu onun son müsahibəsi olacaq. O qədər səmimi, o qədər mütəvazi, güləriz, o qədər həyat doluydu ki, Ramiz müəllim, siz axı bizə söz vermişdiniz ki, proqramdan sonra təəssüratlarımızı bölüşəcəyik. Nədən bu dünyanı sizi sevən milyonlarla tamaşaçılarınızı, dinləyicilərinizi tərk edib getdiniz? Siz hər zaman bizim qəlbimizdə yaşayacaqsınız. Sizin o bənzərsiz, o gözəl musiqiniz, mahnılarınız hər zaman qəlbimizdə, ürəyimizdə olacaq. Hörmətli tamaşaçılar, Sevilənlər proqramında Ramiz Mirişli ilə yazdığımız son müsahibəni sizə təqdim edirik. Və istəyirik ki, Ramiz müəllim, hər zaman sizin qəlbinizdə belə güləriz və həyat sevər qalsın. Xoş gördük, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasında Sevilənlər proqramında sevilən bəstəkarımız Ramiz Mirişli. Hoş gördük Ramiz müəllim. Sağ olun. Ramiz müəllim, biz öyrəndik, baxdıq, araşdırdıq və sonda bu qənaətə gəldik ki, sizin bütün uğurlarınızın əsas səbəbkarı elə bir insan kimi də taleyinizdə baş verən hər şeyin əsas səbəbkarı demə, bax, bu kamancaymış. Bəli. Bax, bu kamanca. Bəli, bəli. Bunu qoyuram sizin yanınıza. Ha, nə olar? Mənə çox doğmadı bu. Sizə doğma olandı bir alət. Ramiz müəllim, siz axı musiqiçi olmaq istəyirdiniz. Nədən Bakıya gələndə sənədlərinizi Xarici Dillər İnstituna verdiniz? Birisi də o vaxtları bizim ailə müəllim ailəsidir. Qardaşım da müəllimdir, bacım da müəllim olub, mən də müəllim olmuşam. Bəli. Anam da müəllim olub, atandır. Onlar istəyirdilər ki, mən də gedəm bir universitetdə oxuyam, bir institutda oxuyam və davam etdirəm onların sənəti. Amma belə oldu ki, bir gün getdim Xalamoğlu gilə, Oktay Xalamoğlu. Onlarda gördüm kamança çalır, çox xoşuma gəldi səsi. Dedim, mənə də öyrət bir kamança. Dedi, yox, sən get musiqi məktəbinə, orada müəllim dərs desin. Mən də getdim orada kamança sinifinə qəbul oldum. Belə, deməli, neçənci idi, belə 46-cı, 46-cı. Sonra gedirdim kamança sinifinə, evdə anam zəd olmayanda oturub çalırdım ki, görməsin. Ya, həvəsiniz var idi, deməli. Həvəsim var. Sonra bizim çox böyük bəstəkarımız, Azərbaycan, belə deyərdim, profesional musiqisinin banisi Üzeyir bəy Naxçıvandan SSR Ali Sovetinə deputat seçilirdi. Gəlmişdi Naxçıvana. Bu da bizə dedilər ki, bəs Üzeyir bəy gələcək musiqi məktəbinə. Biz də hamımız gözləyirik ki, Üzeyir bəy gəlsin. Biz də o vaxt qalustuq satvırardılar, piyanerlər zatdılar. Biz də qalustuq satvırardılar. Bu da geyindi təmiz. Səliqəli. Səliqəli. Gəldi məktəbə, bir az keçdi, Üzeyir bəy gəldi, bizim hamımıza əl verdi, görüşdü. Sonra sinifləri gəzəndə gördü, piyano zat yoxdur. Gəldi Azərbaycana, bir aydan sonra bizə bir dənə piyano göndərmişdi.
Mən Naxçıvanda gedib gəlirdim, onda bəstəkarlar davanın sədri vəzifəsində çalışırdım. Qalmırdım orada, amma gedib gəlirdim. Və onda mən xahiş elədim ki, o piyanonu qoysunlar muzeyə. O Üzeyir bəyin yadigarı kimin qalsın. Bəli, bəli. Sonra da gəldim 52-ci ildə Bakıya. Getdim, girdim xaricilər institutuna, alman dilinə. Bir, iki ay üçə oturmuşdum, gördüm, yox, oturamıram burada. Durdum, gəldim Asəs Zeynallı adının musiq texnikumuna. O vaxt bizim böyük bəstəkarımız Süleyman Ələşərov direktorudur. Mən gəldim, qapını döydüm, o şimdi içəri gəldim, o qəbul dedi, haradan gəlmişsən, dedim, Naxçıvandan gəlmişəm. Amma mən burada xaricilərin üstündə oxuyuram. Bəs nə yaxşı belə gəlmişsən, dedim ki, bilirsiniz, mən kəmança çalmışam. İstəyərdim elə burada oxuyam. Bir üç ay keçib, o vaxt bilirsiniz, o rayondan zatdan gələn uşaqlar elə intiham zat yox idi da, az idi uşaqlar gələn, müharibə. Bəli, bəli, bəli. Mən də çaldım kəmançada, dedi, yox, sən elə bilirsən 30 adı yaxşı. Çox bəyəndi yəni. Bəyəndi, dedi, sənə ikinci kursa götürürük. Xarici dillər institutunda orada artıq... Ora getmədim, elə atistatım da qaldı orada, 10 il oxumuşdum, o da qaldı orada. Sonra bir gündə bizim böyük bəstəkarımız Səid Rüstəmov orada dərs deyirdi. Qapını açdı, mənə dedi ki, buraya gəldim. Getdim yanına, dedi ki, sən burada oxuyursan, dedim, bəli. Dedi, neçənci kursa, dedim, bu il gəlmişəm, ikinci kursa götürüblər. 53-cü il. Bəli. Dedi ki, sən orkestrda çalışarsan, bu radio və televiziyanın xalça fəaliyyətləri orkestri. Dedim, əlbəttə, çünki tələbə olasan, işləməyəsən, maaşdır da alırsın. Fürsət düşdü. Fürsət düşdü. Getdim oraya, işlədim orada bir iki, Asəf Zeynalın texnikumunda qutardım. Sonra getdim Naxçıvanda 2 il işlədim. Sonra 56-cı ildə gəldim, konservatoriya intiham verdim, bəstəkarlıq fakültəsinə. Arzunuza çatdınız, yəni sonra başladım bəstəkarlıq. Bəli. Rəmiz müəllim, amma bu kamança sizə pul da qazandırıb. Yəni toylara da getmisiniz hətta. Toylara da gedirdim. Yəni bilirsiniz, o vaxt kamançanı çox sevdiyim üçün çox çalışırdım. Bəli. O da tanışanlar Naxçıvanda vaxtında da mənə dedilər ki, sən gözəl çalışsan, bəlkə toya gedək. Dedim, amma gedək heç kəs bilməsin. Xatırlayıram ki, bizimlə söhbətdə demişdiniz ki, o toylara gedəndə cəmi iki mahnı bilirdim. Birinci toya gedəndə əmin qızının toyudur, Naxçıvanda kamança tapmadılar çalmağa. Tanışanan gəldi ki, gəl, sən də bizə kömək edin. Dedim, mən iki hava bilirsəm, dedi, yoxdur. Necə yaşımız var idi onda, Rəmiz müəllim? Onda 48-ci il idi, necə yaşım vardı. Öyle bir... Labaz, 15 saat belə yaşım. 15 saat, 14 yaş. Yeni yetməyədiniz. 12 yaşım vardı. Haa, lap uşaqdınız onda. Düzdür, mənə pul verdilər, amma çox az verdilər. Amma əllərim yüngül oldu. Daha sonra başladım toylara getməyə. Bakıda da gedirdim. Rəhmətli İslam Rızayev mənlə oxuyurdu, Asəf Zeynal Teknikumda. O da gözəl oxuyurdu. Rəhmətli Seyid Şunuskin tələbəsi idi. O toya gedirdik Bakıda. O qazandığınız pulu kimə gətirib verdiniz evdə? Axı, özünüzün də cəmi 12 yaşınız var. O vaxt, o vaxt. Sonra Bakıda oxuyanda kvartirant yaşayırdım. Verirdi evə. Bəzən gördüm, pulu verməyəndə ev kirasını, arvat qoymurdu bizi qalmağa ki, gedim sabah pulu gətirəsiz qalasın. Biz də gedib pulvarda gəzirdik. Sonra gedib vağzala gedərdik. Orada səhərə kimin çayzat içərdik. O vaxtımız keçərdi. Sonra gedib... Maaşdan stipendiya alıb, verirdik, yenə gelib qalırdıq. Yəni, bu kamançanın haqqı çoxdur sizdə, Rəmiz. Mən kitabı yazmışam, mənim yazdığım kitabla həm Təbrizdə, Tehranda, Taşkənddə, Türkiyədə o kitabla dərs keçirlər. Əslində, kamançanın borcunu artıqlaması ilə vermişsiniz, Rəmiz müəllim. Bir fikrə görə yazıcı olmaq üçün mütləq həyatın çətinlikləri ilə qarşılaşmalıdır insan. Bəs bir bəstəkar olmaq üçün insanın içində hər zaman bayram mı olmalıdır ki, mahnı yazsın sizcə? Yox, yaradıcı adam üçün zəhmət çəkməlidir. Zəhmətsiz heç bir şey başa gəlməz, inandırıram sizi. O bir böyük piyanoçu var idi, o deyir ki, mən bir gün çalmayanda piyanoda özüm hiss eləyirəm. İkinci gün çalmayanda dostlarım hiss eləyir, üçüncü gündə çalmayanda xalq hiss eləyir. Yəni, əziyyət tələb eləyir. Yəni, əziyyət tələb eləyir. Çünki bizdə həmişə çətindir. Mən heç bir məhansı gün xoşbaxtım, o qədər problemlər olur ki. Yəni, pis günləriniz də olub. Bəsə əziyyətli günlər olur. Hətta vağzalda gecələdiyiniz vaxtlar da olur. Deyirəm, mən sizə deyirəm, o utanmaq deyirdi, İslam da məndənədir o vaxtları. Bir kvartirant qardıq bir yerdə. Yay aylarında düşürdü, belə.
O vaxt vağzalda da o qədər poezlər gəlib gedirdi ki, hə, belə də. Mən məsələn Naxçıvan poezi gəlirdi, onlar tanıyırdılar məni. Bəs belə görüşürdülər, elə qonaq apardılar bizi. Axı o vaxt şəhərdə bu açıq yer yoxdu axı. Gedib oturmuşduq vağzalda, orada da səhərə kimin işləyirdi, bufet işləyirdi, restoran da işləyirdi. Ay şöhrətim şayanım mənim, halı pərişanım mənim. Ay şöhrətim şayanım mənim, halı pərişanım mənim. Küsüb mərdən özgələm, məni soruşanayam mənim. Sen dönsen de ben dönmerem, güneş söner ben sönmerem, güneş söner ben sönmerem, azabından değilmerem, var böyle nişanım benim. İlk mahnımız yazılır, Ramiz müəllim. Deməli, Dalğalar mahnısı bugünə qədər də çox sevilir o mahnı. Necə oldu ki, bu mahnınızı, ilk mahnınızı Şövkət xanım Ələkbərova oxudu? Mən onda Şövkət xanım gəlib orkestrlə oxuyurdu. Bəli. Amma mən belə də salamlaşırdıq, amma bilmirdim mən. Belə şəxsi tanışlığınız yoxdur? Yoxdur, yox. Biz də böyük hürmətlə yanaşırdıq, Səid müəllim böyük hürmətlə. Böyük sənətkardır Şövkət. Bəli. O gəlirdi, məşq edirdi, sonra konsertlərdə çıxış edirdi. Amma o da gənc idi də o dövrdə. Şövkət xanım əlbəttə, hə. Belə idi ki, məsələn, mən konservatoriyada biz mahnı yazmırıq, yəni biz iri həcmin əsərlər yazırıq, klasik üslubda. Bəli. Fortepiano üçün, skripka üçün, sonra orkestr üçün, simfonik orkestr üçün. Və sonra mən, rəhməti İslam Səfərli mənim anamla atamın tələbəsi olmuşdu Naxçıvanda. Bəli. Bu işidir ki, mən bəstəkarlıqda oxuyuram. Aha. Gəlir mənim, bu evli idi uşaqlar zadı. Mənə gəlir apar evlərdən qonaq, belə də. Sonra qutarana yaxın bir Dalğalar şeirim verir mənə. Ki, buna bir mahnı bəstələ. Hə, belə oldu demə. Sonra mən də o mahnını yazdım. Yəni sonra, şeir bəyəndiniz və mahnı yazmaq istədiniz. Sonra fikirləşdim ki, kim oxusun, dedim ki, Şövkət xanım. Yəni könlünüzdən keçdi ki, Şövkət xanım. Şövkət xanım bir nömrəli oxuyadı. Artıq onda da bir nömrə idi, gənc olmağına rəğmən. Bilirsiniz, o vaxt müğənnilərimiz az idi, çox deyildi. Şövkət xanımdır, Sara xanımdır, Rübabə xanımdır, Rəşid Filipovdur. Onu düz söylüyorsunuz. Gül ağaydı, bunlar rəhmətliklər olmuşdur. Bəli, bəli. Böyük sənəkarlardı bunlar. Mən də zəng elədim Şövkət xanıma, dedi ki, bəs gəl. Çox səmimi, çox belə qayğıkeş insan. Çox səmimidirlər və çox da sadə idilər. Çox sadə idilər və onlar sadə idilər. Getdim bunlara, getdim gördüm, belə yemək yeyirlər. Yoldaşı da onun Azərbaycanın böyük rejissorudur, Lətif Səfərov. Bəli, bəli. O dedi, gəl otur. Mən də oturdum. Mən də oturdum onlarla yemək yedim. Sonra dedi ki, bəs mahnını biz çal görək, nə mahnıdır. Mən də ifa elədim. Çox bəyəndilər. Yani Şövkət xanım dedi ki, oxuyacağım. Sonra bir-iki dəfə də getdim onlara, məşq elədi. Oxudum mahnımı. Sonra da bir sıra mahnılar yazdı Şövkət xanım. Sonra o Şövkət xanım üçün, o vaxtları melodiya deyən bir şey, səs yazma var idi. Moskvadan gəlirdilər. Orada mənim bir 12 mahnımı lentə aldı. Kaset, o bax kaset dedilər, CD çıxdı. Həmən, o var CD məndə. İndi Rəmiz müəllim, madəm ki Şövkət xanımı xatırladıq, Dalğalar mahnısına qulaq asaq bir də. Nə olur? Böyük məmnuniyyətlə. Əlbəttə. Tamaşaçılar da elə tutuqlar asaq. Hayat sığınız, nermeye
gelir. Yatın bari dağılır. Ay bir bari dağılır. Rəmiz müəllim, bax, Sovet dövründə yaşayıb yaratmışsınız. O vaxt bədii şura var idi axı. Amma çox qəribədir ki, sizin heç bir mahnınıza qadağa qoymayıblar. Bircə bu dalğalar mahnısından başqa, o da ki, ancaq sözlərində bir problem var idi. Bir də sözlərində bir sübətərdir. Orada yaz, belə idi ki, ay çalxalanan dalğalar. Onu icazə vermədi. Ona bədi şöyle dedi ki, mahnı gözəldir, Şövkət xanım da yaxşı oxuyub. O çalxalananı qoy, İslam onu dəyişsin. Hə, mən də gəldim İslam'a belə belə deyib, sonra nə deyə yazmışsın çalxalananı. Sonradan öyrək. Deyəm, sonra mənə qəyətli ki, onu elə ay mirvari dalğalar. Ay, amma ha, biraz, biraz da poetik oldu, size. Biraz da biraz gözəlləşdi. Bilirsən, ha, sonra təzədən bir də Şövkət xanım onu yazdı. Ha, artıq mirvari dalğalar. Sonra Şövkət xanım konsertlərində oxudu. Vərəmiz müəllim, sizə söyləyim ki, elə mirvari dalğalar ifadəsi ilə daha çox yadda qaldı. Əlbəttə, bilirsiniz nətərdir? Mahnıda söz çox vacibdir. Hmm. Yəni sözdən çox şey asılıdır. Məsələn, o mahnı əgər yaxşı sözdürsə, O saat yayılır. Düz deyirsiniz. İndi mən burada bir şey də istəyirəm söyləyəm ki, hər halda bədii şuranın çox faydası oldu. Bədii şura təyin mənim bəyətdilər. Bədii şura bizim ən böyük bəstəkarlarımız üçündür. Hamısı bəstəkarlar İtfanda əsərlərini göstərdirdilər. Sonunda televiziya və radionun özünün bədii şurası var idi. Sonra mən gəldim radioda işləyəndə mən də bədii şurada iştirak eləyirdim. Özünüzü yani, iştirak eləmişsiniz. Amma indi elə bir mahnı səsləndirəcəyik ki, o mahnının nə sözlərinə, nə musiqisinə heç bir qadağa qoyulmayıb. Mən böyük məmnuniyyətlə Respublikamızın xalq artisti Gülyaz Məmmədovanı dəvət eləyirəm və o bizim üçün Nəğməkar Qız mahnısını ifa edəcək. Şənliklərin gözü mənəm, gözü mənəm, elin ürək sözü mənəm, sözü mənəm. Şənliklərin gözü mənəm, gözü mənəm, elin ürək sözü mənəm, sözü mənəm. Allah xoş bir nəğmə, ötkən xoş nəğmə, o nəğmənin özü mənəm, özü mənəm. Allah xoş bir nəğmə, ötkən xoş nəğmə, o nəğmənin özü mənəm, Nəğmələrim kuş, yuvası kürdüm olmuş. Həyat kainat nəğməylə doğulmuş. Şənliklərin gözü mənəm, gözü mənəm. Elin ürək sözü mənəm, sözü mənəm. Şənliklərin gözü mənəm, gözü mənəm. Elin ürək sözü mənəm, sözü mənəm. Allah xoş bir nəğmə, ötkən xoş nəğmə. Xoş nəğmənin özü mənəm, özü mənəm. Allah xoş bir nəğmə, ötkən xoş nəğmə. O nəğmənin özü mənəm, özü çəkər tel mənsiz, bir boynunu bükər mənsiz, gül mənsiz. Hər pərdədən alə çəkər tel mənsiz, bir boynunu bükər mənsiz, gül mənsiz. Həsrət qalar qal mənim dağına, ağız mənsiz, doda mənsiz, dil mənsiz. Həsrət qalar qal mənim dağına, ağız mənsiz, doda mənsiz, dil mənsiz. Nəğmələrim quş, yuvası kürdüm olmuş. Həyat kainat nəğməylə yoğulmuş. Şənliklərin gözü mənəm, gözü mənəm. Elin ürək sözü mənəm, sözü mənəm. Şənliklərin gözü mənəm, gözü mənəm. Elin ürək sözü mənəm, sözü mənəm.
halda hoş dinlemem, çok hoş olmam, hoş nemem, özlemem, özlemem. Halda hoş dinlemem, çok hoş olmam, o nemem, özlemem, özlemem. Halda hoş dinlemem, çok hoş olmam, hoş nemem, özlemem, özlemem. Halda hoş dinlemem, çok hoş olmam, hoş nemem. Bu kadar halk sevgisi, dillər əzbər mahnılar, ad, san. Yəni mən sizi çox xoşbəxt bir insan hesab eləyirəm. Amma müsahibələrinizdən birində deyirsiniz ki, mən özümü xoşbəxt saymıram. Niyə? Bilirsiniz, xoşbəxt bir an olur deyə, həmişə olmur. Bilirsiniz, insan həyatı çətinliklərlə, mən necə deyərdim? Bu bilirsiniz, insan da uşaqları var, onun fikrini eləyir, bunun fikrini eləyir, o məktəbə gedir, gəlir, istəyirsən ki, övladın yaxşı olsun, nəvələrin yaxşı oxusunlar. Yəni, bilirsiniz, xoşbaxt deyəndə bir ani ola bilər, bir toya gedə bilərsən, kimisə təbrik edərsən, ani olaraq bir balaca xoşbaxt olar. Sonra oradan çıxıb gələndən sonra min dənə insanın işlər, məsələn, oturam əsər yazıram, elə bilmə? Amma o da bir xoşbəxtlikdir. Yəni, müəyyən bir əsər üzərində çalışmaq. Siz elə bilsə əsər elə belə oturdun bir yerdən, çəmədan içindən çıxartdın. Elə deyil, təbii ki, elə. O yazırsan, onu fikirləşirsən, mən mahnını elə bunu yazmıyorum. Mahnını yazıram, qalır, ona qədər sonra təzdən baxıram. Bir də mən təşmanı bir-birlə filmlərə muziki yazmışam, bir-birlə simfonik muzikilər, operettalarım neçə dənə gedir indi də. Yəni, bunların hamısını o orkestrə bunu aranjiman deyirlər, indi aranjiman, yəni orkestrləşdirmək. Bəli, bəli, işlənməsi. Vaxt insan, siz elə bilsə o vaxt, adam insan onu eləyəndə xoşbaxt olur. Aaa, çox qəribə. Və bilir, o qədər əziyyət çəkirsən, göz, məsələn, işığı gedir. Bilirsən, çətindir bunlar hamısı. Balaca-balaca notlardır, partitura yazırsan, 60-70 nəfər artıq tutar. Ramiz müəllim, mənə elə gəlir ki, nə qədər çətin olsa da, nə qədər o proses mürəkkəb olsa da, hər bir yaradıcı insan əslində elə o məqamlarda da özünü çox xoşbəxt hesab eləyir. Xoşbəxt hesab eləyirsən, o bir an olur, bir az olur. Öyle həməşə daimi xoşbəxt olmursa ki. Daim necə xoşbəxt olmaq olar insan? O qədər çətinlikləri var. Və məhz ona görə də siz müsahibənizdə deyirsiniz ki, mən özümü xoşbəxt saymıram. Bilirsən, mən o qədər cərrahi əməliyyatları keçirmişim ki, bir 7 dəfə ürəyimə kimin gəlib çıxıblar. Mən deyim, xoşbəxt da. Sadəcə düşünürdüm ki, o ifadənizin arxasında bəlkə tamamilə başqa fikirlər var, başqa hisslər, duyğular var. Gəlirəm operettanda, məsələn, operettanın o yekunu olur, məsələn, əlşanlılar. Çox gözəl. Müəllif çıxır olar səhniyə, müəllif çıxır olar səhniyə, müəllif çıxır olar səhniyə. Ramiz müəllim ümumiyyətlə, gözəlliyi sevən bir insandır, əgər belə demək mümkünsə. Gözəlliyi hamı sevir. Mən təbiəti də çox sevirəm. Təbiəti sevməsəydiniz, Ramiz müəllim, belə gözəl mahnılar yaratmazdınız, mən belə düşünürəm. Mən Naxçıvana gedəndə, o Naxçıvanda o bizim Qızlar Bulağı deyilən yer var. Aha. O belə çox qəribə, bilməm Naxçıvanda olmuşsunuz yoxsa yox. O Qızlar Bulağı belədir ki, o dağdan gələn su, o belə yaşıl otlarından süzülür. Çox təmiz sudur, bilirsin. Bəli. Hamı ora bir stəkan zək götürər o sudan belə içmək üçün. Məsələn, mən oranı gedirəm, o yadıma düşür o gözəlliklər. Orada batabat deyilən gözəl yer var. Darxırsınız Naxçıvan üçün? Əlbəttə vətəndir də. Amma arada sırada gedirsiniz də? Arada gedirəm, hə. Naxçıvanda filarmoniya yaratdıq, konservatoriya yaratdıq, sonra nə deyim sizə, texnikom yaratdıq, müzikdən, bəstəkarlar itfaqı yaratdıq. Yəni, mən çox tez-tez gedib gəlirdim. Ramiz müəllim, deməli, belə çıxır ki, Bakıya gəldiniz, Bakıda həyat və yaradıcılığınızı davam etdirdiniz, amma Naxçıvanı da unutmadınız. Yox, həməşə gedir. Və çox da tövbələr verdiniz. Bəli. Öz o doğma diyarınıza. Elə olmalıdır da. Bəli, elə olmalıdır. Əlbəttə ki, elə olmalıdır. İnsan yerinə, yurduna həmişə bağlı olmalıdır. İndi səhniyə
Respublikamızın əməkdar artisti Nuriyə Hüseynovanı dəvət edəcəm. O sizin sevdiyiniz ifaçılarımızdan biridir. Çiçəklər açmasa Gələrsən yaz gələr Çiçəklər açmasa Gələrsən yaz gələr Üfüqlər tutulsa Gülərsən gölgələr Qəzəblə qışqırsa Ulduzlar tökülər Xumar baxışla, saadet bağışla Bir xumar baxışla, saadet bağışla Yenə gəldin sən, baxıb gördün sən Bahar gəldi, güllər açdı, çaylar daşdı Çaylar daşdı, mənlərə qoşdum sənə Yenə gəldin sən, baxıb gördün sən Bahar gəldi, güllər açdı Çaylar daşdı, mənlərə qoşdum Çaylar daşdı, mənlərə qoşdum sənə Onların əksəriyyəti şləqir oldu. Sevildi, Ramiz müəllim. Ümumiyyətlə, bəstəkar mahnını yazanda hesablaya bilir ki, bu mahnı şləqir olacaq, seviləcək? Bilirsiniz, həməşə çalışırsan ki, yayılsın mahnında. Olacaq, olmayacaq, o məndən asılıdır ki, o müğənnədən asılıdır. Mən həməşə deyirəm ki, bəstəkardır, şairdir. Əsas mahnını ifa eləyən müğənnədir. Amma bəstəkardır, gərək gözəl yazsın. Bəstəkar yazır, amma o müğənnədən asılıdır. Mən məsələn, bir çox mahnılarımı oxuyublar, onları elə qoymuşam qırağa. Alınmayıb. İfadan sonra bəyənməmişsiniz. İfadan sonra bəyənməmişəm, nəsə. Sonra da ürəyimdən gəlməyib, aparam, başqa müğənnəyə verəm.
demişəm inciyər onun oyanı mənə. Elə belə o da oxuyub. İfaçılar da seçir axı mahnını, elə deyilmi Ramiz müəllim? Əgər bəyənmirsə, ifa etmir. Amma mən düşünürəm ki, Ramiz müəllimin təklif elədiyi, yazdığı və təklif elədiyi mahnını bəyənməmək qeyri-mümkündür. Mən onu həmişə fikirləşirəm, kimə verirəm. Bilirəm ki, bəyənəcək. Fikirləşirsiniz kimə verirsiniz? Elə olmaz ki, mənə kimə gəldi verirəm. Bəs mahnını yazanda siz bilirsiniz ki, məsələn, bu və digər mahnını hansı ifaçı yazırsınız? Əlbəttə, Şövkət xanım üçün ayrıcə yazırdım. Rəşid Bektor üçün ayrıcə mahnı yazmışam. Bilir? Bəli. Gəldi bahar, açdı güllər, araz açdı, araz açdı. Gəldi bahar, açdı güllər, araz açdı, araz açdı. Gözlər arı güllər çindi, qanadlandı, araz açdı. Kuzlar güller çiftli, varlandı, araz uçtu. Araz öter şirin şirin, öde şirin gülü şirin. Araz öter şirin şirin, öde şirin gülü şirin. Araz uçtu. Ramiz müəllim, bir bəstəkar üçün mahnı yazmayın. Mahnının sözləri nə qədər vacibdir? Çünki sözdən mahnı çox asılıdır. Yəni o həm də ki mahnının sözü başqa olmalıdır. Bilirsiniz, bəzən görürsən 11-lik hecədir də. Bir də görürsən 6-5 gedir. Bir də görürsən 5-6 getdi. O ritmi ölçülər düz gəlmir. Yəni ritmi pozulur. Pozulur. Məsələn, hansı şairlərin işləmisiniz? Çox şairlərin sözlərini yazmışam. Həm belə klassik şairlərimiz, Nizami, Füzuli, Seyid Əzim Şirvani, sonra Müşfiqin sözlərinə yazmışam. Şirət Qocayla çox işləmişik, Məmməd Arazla çox, Rəfiq Zəka, Süleyman Rüstəm, çoxdur şairlər. Məsələn, siz o mahnıları yazandan sonra şairə də göstərirdinizmi? Müğənniyə təklif etməzdən əvvəl? Yox, şair şeiri verir, ondan məsələ bitir. Şair verir mənə şeiri, onunla onun məsələsi bitir. Bitir. Bəs sonra şairlərin reaksiyası necə olub, münasibəti necə olub? Və mən ondan soruşmayacağım ki, bəyəndiniz, bəyənmədiniz. Aa, deməli soruşmamışsınız heç. Olub ki, sözlərini dəyişəsiniz məsələn? Olub. Müəyyən sətirlərin olub, sıraları. Məsələn, olub, özünə mən demişəm ki, bunu əvəz eləyək başqa bir sözünə. O da razılaşıb. Ya özü düzəldib. Ki musiqiyə yatsın. Ramiz müəllim, mən bir balaca o yaradıcı prosesi istəyirəm, bizə anladasınız. Yəni siz dediniz ki, şairlər öz kitablarını mənə təqdim eləyir və mən da sevdiyim şeirə tutaq ki, mahnı yazıram, elə deyilmi? Amma olub mu ki, məsələn, şair də müdaxilə eləsin? Yox, bilirsiniz, sizin o yaradıcı prosesinizə. Məsələn, mən Bəxtiyar müəllimin bir neçə şeirinə, sonra Nəbi Xəzri ilə də işləmişim. Bəxtiyar müəllim məsələn şeiri yazdı, deyildi ki, bu dəyişilməyəcək, məsələn. Necə yazmışam, elə olsun. Aha. Sonra mən ona deyildim ki, bu söz olmur, gəlmir mahnıda. Bəli. Yəni o oxuyur axı, bu ağızın açılmağı var, tələffüzü var bununla. Sonra razılaşırdı. Məsələn, o fikirətindən bəzən küsür deyik. Mən inciyirdi, yazmıram da. Hətta mən Süleyman Rüstəmi o yandım, elə yandımı yazanda. Aha. Ona dedim ki, Süleyman müəllim, bəs bu söz bir əzbəkə dəyişir. Yox, onu deyib, bütün cavanlar bilirlər o şeiri əzbərə. Dəyişmək olar mı onu? Hə, onu dəyişmək olmaz. Dedim, onda çətin olacaq mahnı oxumağı o sözü. Sonra fikirləşdi, gördü, mən düz deyirəm. Sarı, sarı, sarı.
bəstəkar öncədən bilməlidir. Bu Əlbəttə. Şeir, bu musiqiyə uyğun gəlirmi, gəlmirmi? Mən bunu niyə belə israrla sizdən soruşuram, Ramiz müəllim? Yəni bir master class kimi də olsun gənc bəstəkarlara. Bu söz elə bir şeydir ki, gərək o tamaşaçı da, dinləyici də ona qulaq asanda o söz onun yadında qalsın. Tamamilə doğrudur. Bildin? Bəli, bəli. Məsələn, Türkiyədə mahnılar oxuyurlar, mən olan konsert, mən mahnılarımı onlar oxuyanda konsertə dəvət ediblər. Onlar o mahnıları, o tamaşaçılar müğənni ilə bərabər bir yerdə oxuyurlar. Bəli, bəli. Düzdür mü? Bizdə o... O hələ, indi indi oxuyurlar. Bizdə o yoxdur, bax, müğənni ilə bərabər oxumaq mədəniyyəti yoxdur. Bundan utanırlar, yoxsa nədirsə, bilmirəm. Biz bilirsiniz, çox qəribədir ki, bizim tamaşaçı çox sərbəst ola bilmir. Hətta bilirsiniz, konsertlərdə əvvəl biz o sovet dönəmindəki yaşamışıq, o vaxt biraz çətin vaxtlarıdır, deyə. Biz hələ yani, o çərçivədən çıxa bilmirik, o istəyirsiniz. Ola bilsin, elədir. Amma indi deyəsən, yavaş-yavaş oxuyurlar. Məsələn, mən toyda ərdən gedəndə görürəm ki, mənim bir mahnım var, o nuş olsun, hamımızda nuş olsun. Bəli, bəli. O nə püstə nabak qoğal, nə bləbləbi. Bəli, bəli, bəli. Üstənə bax, nə olub olan ləbləbi Gəl bəzəyək süfrələri eldə bir Nuş olsun, hamınıza nuş olsun ey Hoş olsun, əhvalınız xoş olsun ey Nuş olsun, hamınıza nuş olsun ey Hoş olsun, əhvalınız xoş olsun ey Hey, saf diləklər, xoş arzular Bir-birinə qovuşsunlar Saf diləklər, xoş arzular Bir-birinə qovuşsunlar Bax, indi biz mahnılardan danışırıq, Ramiz müəllim. Amma siz böyük bəstəkarımız Cövdət Hacıyevin sinifini bitirmişsiniz konservatoriyada. Düzdür, mahnılar daha çox yadda qalır, daha çox sevilir, amma xüsusi bir yer tutur sizin yaradıcılığınızda simfonik musiqiniz. Əlbət, kimi musiqidə simfonik musiqidir. Mən sizə bir söz deyim. Konservatoriyada biz oxuyan vaxtda biz çalışırdıq klasik musiqilər yazmağa. Biz mahnı zat yazmırdıq. Yəni, oranı bitirəndən sonra biz simfonik orkestri də bilirdik, sonra fortepianada gözəl əsərlər yazırdıq, skripka üçün də yazırdıq, bizim üçün hasad olurdu. Bilirsiniz ki, mən 5 dənə operetta yazmışam. İndi də gedir onlardan. Amerikalı şürəkəndir, qısqanc ürəklərdir. Yəni, demək istəyirəm, simfoniyam var mənim, simfonik poemalarım var. Tarihlə simfonik orkestr konsertim var, bir 15 dənə filmə musiqi yazmışam, hamısı simfonik musiqi iləndir. Yəni, əgər o konservatoriyada o orkestri öyrənməsə, o iri həkimin əsəri yazmasan, sonra sənə üçün çətin olar. Alma almaya bənzər filmindən mahnını Respublikamızın əməkdar artisti Lalə Məmmədova və Elnur Quliyev ifa edirlər. Alman attım karalar kaldı saralar saralar kaldı saralar saralar hey Alma ye vitamin ye vitamin ABC ye ABB BCG ye Bu berber vitamini cihansı almadadır hamısı almadadır hey Gel apar mühtedi gel apar mühtedi al apar mühtedi Vitamin can dermanı, mercan can dermanı, mercan can dermanı Hey! Canala! Hiç nedir? Marmala! Hiç nedir? Bir mana!
sana sana hey. Ağlamayı vitaminle vitamin ABC ABC'ye Duberber vitamini Dehan salmadadı Hamur salmadadı Gel apar Mühledi Gel apar Mühledi Al apar Mühledi Mühledi Vitamin can dermanı Mercan can dermanı Mercan can dermanı Çakala Hiç nedir Marmala Hiç nedir Girmana Hiç nedir Gel Şeytan emeldi, şeytan emeldi Beynişi bir yana kanı yemeli Ah kanı yemeli Ah kanı yemeli Şeker bir etti bu Behmetti mehti bu Tadına baktı bu hey. Gel apa Siftedi Al apa Müftedi Kim alsa Keftedi Gel Vitam can dermanı Mercanı can dermanı Mercanı can dermanı Şeker bir etti bu Behmetti mehti bu Tadına baktı bu Ne yaxşı ki mahnılar da yazmışsınız. Əlbəttə. Çünki sizin yaradıcılığınızın baş qəhrəmanıdır mahnılar. Əgər belə mahnı birisi bilirsiniz. Bizim xalqa çox yaxındır. Çox yaxındır. Bəli. Mən ona görə sevirəm. Ona görə mahnılar məsələn belə deyək, tez bəstəkarə uğur gətirir. Tanıdır bəstəkarı. Sevdirir bəstəkarı. Mənim məsələn ən birinci tanıdan mahnı janrında Şövkət Qabalı. Allah ona rəhmət eləsin. Böyük müğənnimiz. Bəli. O olub, Sara xanım olub, Rübəbə xanım oxuyardı mahnılarımı, Gülağa çox oxuyardı. Yəni sonradan başladı, məsələn, Elmira xanımla Yaşar Səfərov gəldilər, Bəli. İlhanə xanım, Flora xanım, yəni bunlar da mənim çox mahnılarımı ifa ediblər. Rəmiz müəllim, sizə qədər duet yazan bəstəkarımız olmuşdumu? Siz indi Elmira Rəhimova ilə Yaşar Səfərovun adını çəkdiniz. O duet oradan yadıma düşdü. Bilirsiniz, o vaxtları bizdə Xan əmi ilə Şövkət xanım yaylığım duet oxuyardı. Sonra Azərbaycan Dövlət Televiziyası konkurs eləmişdi. Mən də fikirləşdim, mən yazdım, dedim elə duet yazacaq. Və Fikrət Qoca da yazdı, Günəşi gözləri. Yaşar ilə Elmira xanım da oxudular, o da çox gözəl alındı. Hətta bir dəfə bir konsertdə iki dəfə oxudular o mahnını. Yəni o duet janrı çox təzədir. Bəli. Amma onların ifasında Səadət mahnısı çox populyar. Səadət mahnısı da var. Bu günə qədər ifa. Sonra Ulduzlar da var duetim mənim. Sonra Müşfiqin sözlərini oxutar yazmışdım. Rəhmətli İslam Rızaevlə Şövkət xanım oxuyub. Sonra Cəfər Cabarlının filminə musiqi yazmışdım. Həyat söyləsən kimisən. Orada Elmira ilə Yaşar yerə oxuyublar. Her gece her sabah gözlerim seni Mavi üfüksün önümden Her gece her sabah gözlerim seni Mavi üfüksün önümden Dizler güneş dolu gözlerim seni Her günde her zaman seninle ben Saadet, saadet Dertlerim seni Saadet, saadet Gözlerim seni Gönüller resmini arzular Adıma nameler yazırlar Beni bir güzelliğine haber Saadet, saadet, saadet Rəmiz müəllim, bu yaxdan danışırsınız və ümumiyyətlə yaradıcılığınız yoluna baxanda belə təəssürat yaranır ki, heç bir maniyə ilə qarşılaşmamışsınız. Amma bu bizdə yaranan təəssüratdır da. Bax, yaradıcılığınız boyu sizə maneçilik törədən olubmu? Bəli, dediyim, mən... Bax, olsa da söyləməyəcək. Söyləməyəcəyiz tamaşaçılar. Bilirəm Rəmiz müəllimimi. Yox, bilirsən nətərdir. Maniyə kim olacaq, bənə? Onun... Gələk məndən, ümumiyyətlə olmuyub, yox, mani olan olmuyub. Bax, gördünüz, dedim, qaçacaq bu sualdan. Çünki heç kəsin xətrinə də dəymək istəmir. Yox, nəyəm? Yox, mənə nəyə bilərdir, olur heç bir şey. Mənim sənətimi əlimdən almayacaqlar ki.
Elə deyil. Mənim mane nə olacaqlar? Əsər də yazmışam, bəyəniblər, oxuyublar. Bəyəniblər, oxumayıblar. Ya, ümumiyyətlə, bu sənət aləmi biraz... necə sizə söyləyim? Rəqabət olduğuna görə, Ramiz müəllim, qısqancılıq olur. Məsələn, qalmaqallar olur, mübahisələr olur. Mən, heç olmayıb sizin həyatınızda. Mən sizə deyim, mən çox müğənnilərindən işləmişəm Sovet dönəmində. Mən eşitməmişdim ki, Şövkət xanım Sara xanım haqqında nəsə desin. Ola bilər, kimisə ürəyində nə ola bilər, amma o ömründə deməyib. Sara xanım, ya Rübaba xanım haqqında, ya Gülağa, məsələn, deyək, Lütfiyar haqqında, Lütfiyar İmanov haqqında rəhmət deyib, ya Yaşar Səfərov haqqında. Mən eşitməmişdim ki, bunlar... Ola bilər ki, ürəklərində nəsə ola bilər, belə də qıskana bilərlər, bir gözəl mahnı oxuya bilər, qıskanar. Bir az paxılıq da eləyə bilər. Amma onu bürüzə verməzdilər. Yəni, qarşılıqlı ümumiyyət var idi. İndi məsələn, müğənilər bir-birdə nə istəyirsən deyirlər. Mən başa düşmürəm, niyə? Müğənilər ancaq gərək öz sənəti ilə tanına hürmət eləyələr. Yəni, o qibət eləməklə gündəmdə qalmaq olar. Bəs bunun oxuduğu mahnılar zətlər yoxdur. O, məsələn, müğənilər sizi qıskanıb mı bir-birinə? Məsələn, siz bir müğənniyə mahnı bəstələrkən... Olub, olub. Olub, bəs söylüyün də, Ramiz. Mən onların adını keçə bilmərəm. Amma olub. Onlar mənə çox əziz adamlardır. Məsələn, bir sinətə olub. Deyir, o günə qulaq astım filan müğənniyə. Nə gözəl mahnı idi. Deyirəm, bəs sənə bəyəm verdiyim mahnılar gözəldir. Bir yox, gözəldir. Bilirsən, istəyib o mahnını da oxusun. Amma bizdə o vaxtlar birisi də təldi. Mənim dağlar mahnımı azı bir 30-40 nəfər oxuyur. Sonradan oxuyub təbii ki. Sonra mənim Şövkət xanım oxuyurdu, sonra başqaları da oxuyurdu. Yəni, o vaxtları belə şey yox idi. Çünki mahnı zat heç kəs birinə satmırdı, mən mahnını müğənniyə satmırdı. Əgər mən mahnını müğənniyə satsam, o vaxt o müğənni məhkəməyə verə bilər. Deyər, o mahnı mənimdir. O vaxt istəyir, oxuyuram, mən ona görəm, heç vaxt mahnı satmıram. İndiki zamanda da? İndiki zamanda. İndi dövrən dəyişib axıram. Nə olar? Həmi yoxdur. Birisi apaq qoyacaq evdə, hamı istəyəcək oxuyacaq. Mənim əsərim niyə ölsün? Yox, mən belə başa düşdüm ki, Ramiz müəllim, siz belə konfliktdən çox uzaq bir insansınız. Ona görə də bəlkə sizin həyatınızda və yaradıcılığınızda çox belə böyük problemlər yaşanmayıb. Bəlkə yaşanıb. Yox, yaşanmayıb. Yəni, talih gülüb. Valla, yaşanmayıb. Talih gülüb də özünüzə hər zaman belə çıxır. Talih mənim özümdən asılılıb hər şeydə. Sən özü o həyatda necə apararsansa, sənə də o hürməti eləyərlər. Əgər sən sataşsan ki, bəs orada sənə sataşacaq. Mən həmişə çalışmışam heç kəsə nə belə. Həmişə təbrik eləmişəm əsərlərin, xoş sözlər demişəm. Yəni, fikirləşmişəm ki, onun yazdığı odur, ondan yuxarı yaza bilməz. Amma xətrinə dəyməmişəm. Xətrinə dəyməmişəm, əlbət. Bilirəm, mən məsələn, tutam ki, zəifdir. O da haradasa bilər ki, mən də zəif yazmışam. Amma mən heç vaxt üzə vurmamışam, onlar da üzə vurmayıb. Bax, bayaqdan sizinlə danışa-danışa bunu çözmək istəyirəm sizdə. Yəni, sizin bu insani keyfiyyətlərinizi çözmək istəyirəm. Çünki həqiqətən də mənə çox, bir tərəfdən çox qəribə gəlir ki, neçə illərdir sənətdəsiniz, neçə illərdir. Heç vaxt, yəni, heç bir sənət adamı ilə böyük mübahisələriniz olmayıb, yəni, dava savaşlarınız olmayıb. Siz anlattıqca, başa düşürəm sizi, Ramiz müəllim, insanın özündən çox şey asılıdır. Nərgiz xan, məsələn, mən gedirəm də indi, məsələn, tutam ki, sizlə rastlaşırıq. Mən sizə salam verirəm, siz salamı alırsınız, amma mən hiss edirəm ki, sizin salamı mən istəyən kimin almadınız. Bəli. Sonra gedəndə fikirləşirəm ki, ola belə problemi var, nəyəsə var. Ona görə mənimdən belə yaxşı gülər üzündən salamlaşmayın. Sizə o saat haqq qazandırıram. Doğrudan insan, bir gedirsən, bir də görsən, o qədər problemin var, hər şey. İndi bir rap xıncalama. Bəraət qazandırırsınız. Bəraət qazandırırım ki, yəqin ki, bunun problemi var, nəsə fikirli olub ona görə. Sonra məsələn, bir neçə vaxtdan sonra görüşəmə görürəm ki, təmiz başqa görə görüşüm bəndə. Bu çox gözəl xüsusiyyətlər, Ramiz müəllim. Siz insanı anlamağa çalışırsınız. Əlbət. Müəyyən mənada bir həyat dərsi verirsiniz indi bizə. Yox. Valla, doğrudan. Mən ürəyimdən keçənləri deyirəm.
Rəmiz müəllim, nəyinsə peşmançılığını çəkmisiniz? Əlbəttə. Məsələn. Belə yadımda deyil, olub peşman. Kimisə qəlbinə ola bilər dəymişəm. Amma belə çox sərt qəlbə dəyimlərəm, yəni mən. Amma haradasa insanım da məndə də. Bir də görürsən ki, görmüşəm, heç düz eləmir. Bir də görürsən ki, belə onun üstünə belə qızmışam. Türklər deməli. Olub da elə. Olub, hirslənmişəm. Olub, amma sonra da peşmançılıq eləmişəm ki, niyə qəlbinə dəydi? Nə olar, deydi, dəyib yoxdur. Başqa nə peşmançılığınız ola bilərdi, məsələn, həyatda? Elə peşmançılığım yoxdur. Üç oğlum var. Üçü də oxuyub. İkisi mənim sənətimdədir. Nazim ilə Yusuf bəstəkardılar, profesional. Özdə filmdə muziki yazıblar. Bir oğlum da Türkiyədə professordur, konservatoriyada dərs deyir. Tez-tez gedir xarici ölkələrdə, Türkiyədən gedir konsertlər verir öz əsərləri ilə. Sonra ustad dərsləri verir. Amma hər iki oğlunuz da klasik musiqi ilə məşğul. Onlar klasik. Onlar bir başqa janrı seçiblər. Mənim yadımdadır, Yusuf bir mahnı yazdı, verdi Zülfiyyə xanım, çox məmnuniyyətlə oxudu. Estrada mahnı. Yəni, arada sırada yazdı. Amma yazmışdı. Sonra dedi, ya papa da, sən mahnıları çox yazmırsan, biz yazmırıq. Onlar filmə yazdılar. Ən gözəl mahnıları sən yazmırsan. Yazmırlar. Gözəl. Düşünürəm ki, ən böyük komplimenti sizə elə sizin övladlarını söylüyor. Azərbaycan musiqisinin inkişaf dövrü sizin gözünüzün qabağında keçib və elə sizin iştirakinizlə olub. Bugün yazılan mahnılarda həm də yad musiqilərin təsiri var. Bu bir bəstəkar kimi, bir sənətkar kimi sizi qane edirmi, yoxsa düşünürsünüz ki, keçici haldır? Mənə elə gəl ki, keçici deyil. Bilirsiniz, mən sizə deyim nətərdir də, indi kim nə istəyir yazır. O mahnılar da elə, məsələn, düz deyə, məsələn, bir az türk mahnılarına bənziyir, bir az ərəb, bir az İran mahnılarına olur. Amma mən nə deyim, yaxşı da yenə o başlarını onunla qarışdırırlar, gedib başqa pis əməllərə qoşulmadan. Ya elə düşünürsünüz? Elə düşünürəm. Onu eləməsə gedib pis əməllərə də qoşular. Elə qoyun yazsın, istəyir eləksin. Məsələn, bu show business deyirlər. Görürsən, bir-birinə nə qədər, məsələn, bir-birinə irad tuturlar. Bəli. Elədir mi? Aha. Keçir gedir də, qalmır ə. Sonra özləri yorulurlar. Təbii ki, qalan sənətdir. Qalan qalancaq qalan sənətdir. Əgər onun sənəti yoxdursa, nə istəyir eləsin? Heç vaxt nə yada düşəcək, nə də xalq tərəfindən seviləcək. Bilirsiniz, siz deyirsiniz, indi ara mahnıları belə də. Bən bizim xalqımız sevir onları, sevmirlər ki. İndi televiziyada çağırır, özəl televiziyada. Ona deyə bilməzsən ki, sən bu əsərləri vermə. Amma Ramiz mənim, tez-tez səslənin o mahnılar müəyyən mənada zövqü formalaşdırır axı. Alışqanlıq yaranır. O qulasma, mən söndürürəm. Neçə yüz kanallar var. Keçidir başqa bir kanala, otur qulas. Elə deyil. Amma ona mən deyə bilmərəm yazmada. O mənə deyə bilər, sizin də mahnılarınız mənə xoşuma gəlmir. Deyə bilər də, insan da. Amma tövsiyə edə bilərsiniz də. İnsan da deyə bilər, elə deyilmi? Mən də deyə bilərəm, o da deyə bilər. Ona görə mən dedim, nə istəyir qoyuləsin. Bir də kim deyə onları sevən? Əmizim xalqımız, Azərbaycan xalqı musiqi sevən xalqdır. Bu pisi yaxşıdan həməşə seçib. Sizin yaradıcılığınızı həsr eləmişik bu proqramımızı və çox istəyir ki, bolluca mahnılarınız səslənsin, musiqiniz səslənsin. Bahar çağında
kalbelerim karları bahar çağında kalbelerim karları bir sensen sevgilim sen de bu karları bir sensen sevgilim sen de bu güzel sənətkarımız Zeynep Hanım Xanlarova sizin onunla çok güzel işbirliğiniz olup çok güzel yaradıcılık əlaqələriniz olup Zeynep Hanım sizin 30'dan çok mahnınızı okuyup. Bəli. Birisi Zeynep Hanım o kadar geniş yüreğe malik insandı. Çok qayğı şey, səmimi. Mən bir iki mahnımı apardım, göstərdim ona. Bu mahnılar bunun çok hoşuna geldi. Bəli. Sonra bunun oğlu oldu Ramin. Ramin mahnısını yazdınız. Aha. Ben ona bir mahnı yazdım. Zeynep Hanım bunu bütün dünyada okudu. Dedi sen bu günden benim kardeşimsin. Buradan o mahnı onun çok hoşuna gelmişti. Özde çok böyle yüksek profesyonel seviyede okudu mahnını. Sonra ben ona çok mahnı verdim. Ay geldi çöreği yazdım onun için. Bəli. Onun için yazmıştım o mahnını. Hele mahnılar yazmıştım. O vaxta kimin Zeynep Hanım'a kimin hamı diyanırdı böyle. Böyle. Öyle bir bəli, bəli. Öyle bir şey, hansı bir iclasdadır. Çok rəsmi yani. Bəli, çok rəsmi. Bəli. Ama Zeynep Hanım hərəkət elədi, oynadı, şuxluq elədi, şuxluq gətirdi səhnəmizə, hərəkət gətirdi səhnəmizə. Mən sənə neyləmişəm ay bəri bax, bəri bax sənə buz deyiblər mən də gözəl demişəm mən sənə neyləmişəm ay bəri bax, bəri bax sənə buz deyiblər mən də gözəl demişəm Mən sənə neyləmişəm Mən sənə neyləmişəm Ay, bəri bax, bəri bax Mən sənə neyləmişəm Mən sənə neyləmişəm Ay, bəri bax, bəri bax O bəstəkarın ürəyində bizim xalq musiqimiz var, xalq laylalarımız var. Kökü var ha, muğamatının. O bəstəkarın həmişə mahnısı özü yaşasa da yaşayacaq, həyatdan gedəndən sonra da yaşayacaq o mahnılar. O mahnılar. Çünki o mahnılar muğamatla yoğrulub. Bax, Ramiz müəllimin, Ramiz Mirişinin mahnıları muğamatdan yoğrulub. Mən onun nə qədər mahnılarını oxumuşam. Ona görə yox ki, dostum da oxumuşam. Yox, mən onun mahnıları ürəyimə yatıb. Mən bunu bütün dünyanın hər yerində mən Ramiz müəllimin mahnılarını oxumuşam və ayağa durub əl çalıblar onun üçün. Respublikamızın xalq artisti Alim Qasımov qızı, Respublikamızın əməkdar artisti Fərqanə Qasımova ilə Oxutar mahnısını ifa etdilər. Yəni, yeni tərzdə Bəli. İkinci həyat verdilər bu mahnıya. Mən sizə deyim, Alim Qasımovla mənim tanışlığım belə deyək çoxdan olub. Yəni, çoxdan yəni mənim pislərə filmə zada muziki yazanda həmişə alimlə xahiş edirdim, oxuyurdu, çox gözəl oxuyurdu.
Sonra da fikirləşdim ki, buna bir böyük əsər edeyim, Oxutar balladasını, simfonik orkestrinə, xoruna ifa elədim. Çox da gözəl çıxdı. Azərbaycan muğamlarının bütün dünyada alim yayıbdır. Sevgilidir. Sizin de alimden danışırsınız, Alim Qasımovdan danışırsınız. Deyirsiniz ki, bütün dünyada muğamımızın yani təbliğatında çok büyük rol oynuyor. Tamamıyla da doğru söylüyorsunuz. Ama sizin mahnılar da Azərbaycanın hüdudlarını aşdı. Türkiye'nin çok tanınmış müğənniləri çok güzel de ifa ediblər sizin mahnılarınızı. Mesela Sibelcan'ın ifa ettiği Bir Könül Sındırmışam mahnısı tamamıyla yeni tərzdə, tamamıyla yeni ifada doğrudan da könüllərə oxşuyor. Bəli, ümumiyyətlə mənim Türkiyədə mahnılarını çok oxuyurlar. Əcdə Pekan da oxuyub, Nəşə Qaraböcək da oxuyub, Fatih Kısa Barmaq var, Gülay var, çoxdur. Yani adlarını saysam qutarmaz. Acı yaşlar dökülür titreyen vücuduma, bekleyen bakışlar takıldı kaldı yolda, bekleyen bakışlar kaldı yol ayrımında. Kabahatim büyüktür, o yerlerde ne yaptım, ne yaptım ben onu üstüm. Kabahatim büyüktür, sizi tanıyır. Ama sizin için müqəddəs olan bir məkan var. Kiçik torpaqda. Ama o məkan yalnız sizin için müqəddəs deyil. Doğrudan müqəddəsdir. Ocaqdır. Ve bu ocağın bir maraqlı tarixçəsi var. Onu istəyərdim danışasınız da bizim için. Bilirsiniz, bizim Naxçıvanda evimiz, belə də Seyidlər ailəsi, öncə çox müqəddəs
o ocaq deyilən, bəli, pir zat da belə olub deyə. Bəli. Ona görə o bir vaxt oranı belə oldu ki, şəhərin mərkəzindədir, bir bağ var, böyük bağ. Onun da belə ətəyindədir. Bəli. Oranı sökməli oldular. Amma deyilənlərə görə mən Bakıda idim, mənə danışdılar ki, biz kimsə maşını aparıb ora daş töküb, maşını aşıb. Ay, yerində nəsə tikmək istəyiblər, anlamayın. Sonra birinlə nəsə, biri xəstələnib, biri nəsə olub. Boşum gözü pək heç bir şey tikməyim, bu qalıb. Sonra ulu önlərimiz Naxçıvanda olanda, bəli, 91-ci ildə. Oradan keçənlər deyib ki, burada mənim müəllimim yaşayırdı. Onun evi Zadahanıbız. Deyir, valla heç bir şey tikəmirik, dedib burada məkid tikəcəyik. Və o yerdə məkid işdilər indi. Çox gözəl, belə, möhtəşəm bir məkiddir. İndi hamı gedir ora ziyarət eləyir. Yəni o məkanın, o ərazinin istədiyi məkid deymiş yəni. Bizim o həyat çox böyükdür. Bildiniz, mənim Nişağı babam o çox böyük həyatıdır. Üç qardaş orada yaşayırdılar. Hamımızda bir hərəsinin bir neçə dənə övladıdır. O deməli həmişə bizə hürmət eləyərdilər. Amma müəyyən mənada ulu öndərimiz o məkanı əbədiləşdirdi. Əlbəttə əbədiləşdirdi. Yəni həm sizin üçün xalqımız üçün. Əlbəttə xalqımız üçün.
kadının yaşını soruşmazlar. Ha. Ben hiç kişilerin de yaşını soruşmuram. Ne, ne istiyorsan benden? Yok, yaşını diyebilirim. Ama yok, mesele orasındadır ki siz çok meşhur bir bestekarımız, senetkarımız olduğuna göre biz sizin yaşınızı gizlede bilmirik. Ne için sanırsın sence? Yok. Ben beni evlendirmek zat istiyorsun. Yok. Belki, belki. Yok, Ramiz Bey. Mesele orasındadır ki maşallah, maşallah artık 80 yaşı yavaş yavaş keçirsiniz. Ama o kadar formada kalmışsınız ki, bayağıdan bakıram size çok büyük heyranlıkla. Ve arzu olunan da namizetsiz. Ve bilirim ki size teklifler de olur aile hayatı kurmak için. Yani haberimiz var bundan. Aha dondu kaldı. Her abiz benim. Eş ne olur sözüze değiller de. O kadar sözüze verirler şey. Hayır abiz. Ama olur teklifler biraz ciddi yanaşsa Ramiz Bey. Olur, niye olmur? Kim istemez ki? Diye Ramiz Bey'in subay dedi. Aha. Böyle de deyir ki, bəs, siz, size bakmak istedim, sizi çok istedim, sənətinizi çok sevirəm. Bəs istedim gələm size bakam. Hə, onu elə söyləyir. Hə, öyledir. Bilmem ne dedim, bilirsən, məsələ burada da ki, nə maşın mənim adım adı. Aha. Nə də ev mənim adım adı, o da nəvəmin adım adı. Heç şey yoxdur adım adı. Ramiz müəllim, siz özünüzü dəyərləndirmirsiniz valla. Deyirsiniz, yəni maşına evə görə gələcək. Ay, maşallah, maşallah. Yoxsa, mən birbirine baxmam şirini. Tam bilmirəm. Bax, bir büyük bir ömür yaşamışsınız. Bugün sizi en çok ne sevindirə bilər, Ramiz müəllim? Mənim indi nəvələrim sevindirə bilər. Bilirsiniz, məsələn, biri institutda oxuyur, biri yaxşı piyanistdir, 10-cu sinifdə oxuyur, musiqidə yazır. Bəli. O da mənim adımı daşıyır, Ramiz dadı. Amma hiç bilmirəm, indi gedəcək ya getməyəcək musiqiyə. Qismət, qismət. Bəs nə təəccübləndirə bilər sizi en çok? Hayatta mənə hiçbir şey təcrübləndirir. Mən dünyanın xeyli ölkələrində konsert vermişəm, gəzmişəm, həm Avropa ölkələrini, həm Ərəb ölkələrini. Mən hiçbir şey təcrübləndirə bilmirəm. Çünki siz həmişə bizi təcrübləndirmişsiniz. Əslində, gözəl-gözəl mahnılarınızla. Siz bizi sevindirmişsiniz. O bənzərsiz musiqilərinizlə, Ramiz müəllim. Və mən indi Ramil Qasımovu dəvət etmək istəyirəm. O çox sevilən mahnılarınızdan birini ifa etsin. Sən göylərdə ulduz olsan, uzaq doğma bir söz olsan, ömrüm boyu yalqız olsan, yenə səni gözləyərəm. Mən soruşdum əsən yerdən, mən soruşdum qızıl güldən, mən soruşdum doğma eldən. Yarımı bir görən var mı? O hal nə hal səndə, ürəyim qal səndə. Bilsən də, bilməsən də, sevəcəyəm mən. O hal nə haldı səndə, ürəyim qaldı səndə. Bilsən də, bilməsən də, sevəcəyəm mən. Sevəcəyəm mən. Ramiz müəllim, adətən təkbətək söhbətlərin sonunda mən qonaqlarıma bir ənənəvi sualla müraciət edirəm. O sualı sizə də ünvanlandırmaq istəyirəm. Buyurun. Böyük bir həyat yolu keçmişsiniz. Böyük bir yaradıcılıq yolu keçmişsiniz.
maşallah artık 80'i de haklamısınız. Neye göre yaşamağa değer? Hayat o kadar güzeldi ki, ben size söylerim, inanın bana. Hayat çok güzeldi. İnsan hemşe yaşamak istiyor, yaratmak istiyor. Hemşe dostların içinde olmak istiyor. Böyle. Yani ona göre insan ömrü az olur, bazen biraz çok olur. Ama bu hayat belədir ki, bir gün getməlisin bu hayatta. Ona göre ben hiç o yadıma da salmıram. Eğer bunu yaşayıramsa öyle, bugünle de yaşayıram. Şiiratın bir sözü var, bu dünyaya öz derdini danıştım, güldü dünya ağladı mı bilmedim.